Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi biz Xocalılarımızın daha çox kompakt yaşadığı Goranboy rayonunun aşağı Ağcakənd qəsəbəsindəyik ki, məhz Xocalılarımız da ötən gündən başlayaraq sevincləri iki qat artıb. Çünki ötən gün Ali Baş Komandanın Qarabağımıza səfəri çərçivəsində məhz Xocalımıza 30 ildən sonra şanlı 3 rəngli Azərbaycan bayrağı sancıldı və bu gün də həmin bayraq qürurla dalğalanmaqdadır və biz hazırda Ağcakənd qəsəbəsində daim dərin hörmətlə və izdihamla andığımız Xocalı Qanya daşımızda abidəsini bu gün Xocalılar böyük sevinç və qürur hissi ilə ziyarət edirlər və öz xoş xatirələrini, Xocalı ilə bağlı xoş xatirələrini məhz burada bölüşməyə yığışıblar. Ümumilikdə Xocalıların xoş xatirələri ilə bağlı bizə canlı bağlantıdır. Elə Xocalıdan olan sakinimiz Lamiyə Qarayeva ilə bir yerdə bölüşəcəyik. Lamiyə xanım, xoş gördük. Təbrik edirik. Təşəkkür edirəm. Çox sağ olun. Bu gün mən Xocalıdan olan Xocalı soyqırımının 2 yaşlı şahidi kimi, şəhid qızı kimi olduqca qürur dolu bir gün yaşayıram. Çünki cənab prezidentimiz özünün prezidentliyinin 20 illik dövründə, 20 ilinin tamamında bizim milli qürur mənbəyimiz olan 3 rəngli bayrağımızı Xocalımızda, Xankəndimizdə dalğalandırdı. Bu, bütün Xocalılar üçün qürur dolu bir gün oldu, fəxarət günü oldu. Doğrudan da bugün bütün şəhid anaları, o 30 il ərzində ürəklərinin yaraları sağalmayan bütün şəhid anaları üçün bir təsəlli oldu. Cənab Prezidentimiz bu addımı ilə, yəni üç rəngli bayrağımızı bizim doğma elimizdə, obamızda dalğalandırmağı ilə bir daha sübut etdi ki, bu 30 il ərzində onun ürəyi məhz Xocalılarla, Qarabağlılarla döyünürdü. Bütün şəhid anaları ilə bircə döyünürdü. Və çox şükürlər olsun bugünə ki, artıq biz tez bir zamanda inşallah cənab prezidentimizin rəhbərliyi altında böyük qayıdışımızı reallaşdıracaq. Və bizim bütün Xocalılar üçün o Xocalının işğaldan azad olunan hər daşı, toprağı müqəddəsdir, əzizdir. Çünki Xocalı soyqırımı nəticəsində bilirsiniz ki, çox az insanın cəsədini oradan ərazidən çıxarmaq mümkün olmuşdu. Ona görə də o torpağın qeyd elədiyim kimi hər daşı, hər zərrəsi biz Xocalılar üçün o məzarı belə olmayan şəhidlərin məzar daşıdır. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Təbii ki, bu qələbəni, bu sevinci bizə yaşadan bizim şəhidlərimiz, bizim qazilərimizdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı diləyirik. Allah ordumuzu, cənab prezidentimizi qorusun və üç rəngli bayrağımız daim zirvələrdə, yüksəklərdə olsun inşallah. Təşəkkür edirəm. Bir daha təbrik edirəm. Qeyd edəcək, hazırda Xocalılarımız Qarabağımızın işğaldan azad olunmuş yurt yerlərimizə qayıdışla bağlı səbirsizlənirlər və hal-hazırda da aldığımız məlumata görə artıq Xocalı rayon icra hakimiyyəti tərəfindən Xocalıdan olan sakinlərin qeydiyyatı prosesi aparılır ki, yaxın vaxtlarda da inşallah Xocalıdan olan sakinlərimiz də uzun həsrətdən sonra öz dədə-baba yurtlarına qayıda biləcəklər. Bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizlədir.